Səhiyyə Nazirliyi qriplə əlaqədar dezinfeksiya rejimini gücləndirib. Bölgələrdə də AH1N1 virusuna qarşı dezinfeksiya işləri aparılır. Donuz qripinə qarşı Şamaxıda da mübarizə aparılır. Hiyena və Epidemiologiya Mərkəzi tərəfindən AH1N1 virusuna qarşı Şamaxı məktəblərində dezinfeksiya işləri aparılır. Qeyd edək ki, hazırda Şamaxının 9 məktəbində bu işlər yekunlaşdırılıb. Sabahdan isə Şamaxının kəndlərində dezinfeksiya işləri davam etdiriləcək. Rayonda mövcud olan məktəbəqədər tədris müəssisələri, körpələr evi və məktəblərdə profilaktik tədbirlər görülür. Rayon Hiyena və Epidemiologiya Mərkəzi tərəfindən məktəblərə donuz qripindən qorunma yolları haqqında blank paylanılıb. Həmin məlumatlar məktəbin müxtəlif yerlərinə asılıb. Bu məlumat da şagirdlərin və müəllimlərin ümumilikdə kollektivin xüsusilə diqqətli olmaları tövsiyə olunur. Həmin blanklar yetəri sayda məktəbimiz tərəfindən artırılmışdır və bütün sinif otaqlarına, dəhlizlərə, hətta məktəbin giriş hissəsindən asılmışdır. Həmçinin təhsil ocaqlarında donuz qripi xəstəliyinin yayılmasının qarşısını almaq məqsədilə filtr otaqları da yaradılır. Məktəb və bağçalarda yaradılan bu otaqlarda virusun əlamətlərini daşıyan şübhəli olan uşaqlar həkim müayinəsindən keçirilir. Xəstəlik aşkarlanacağı halda uşaqlar təhsildən uzaqlaşdırılacaqlar. Məktəblərdə filtrlər təşkil edəcəyik və o filtrlər nəticəsində temperaturası yüksək olan şəxslər məktəbdən kənarlaşdırılıb həkim tərəfində müayinə olunacaqdır. 2 gün davam etdiriləcək, bütün məktəblərdə bu, bugün, sabah, həftənin bazar günü davam etdiriləcək və həftənin birinci gününə qədər, fevral ayın dərs başlanana qədər bu davam edəcək. Qeyd edək ki, donuz qripi mövsümü qripdən daha ağır cərəyan edir. Hava damcı yolu ilə yayılan virusun intoksikasiya simptomları qusma, ishal, güclü baş ağrısı ilə başlayır. Yüksək hərarət, tənəffüsün çətinləşməsi, təngi nəfəsliklə müşahidə olunur. Bundan əlavə, Hiyena Epidemiologiya Mərkəzləri tərəfindən dezinfeksiya işlərinin aparılması üçün müəssisələrə xüsusi dərman preparatları da paylanılıb. Hazırda Şimal-Qərb bölgəsinin epidemioloji vəziyyəti tam nəzarət altında saxlanılır. Donuz qripinə yoluxmuş hər hansı bir şəxs qeydiyyata alınmayıb. Gülgəz Mustafayeva, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Şamaxı.